Mobil Salmanoğlu Əhmədov 1931-ci il sentyabr ayında Gəncə şəhərində andan olmuşdur. 1955-ci ildə Əzim Əzimzadə adına Bakı rəssamlıq məktəbinə daxil olmuşdur. Bir il sonra isə Azərbaycan Dövlət Konservatoriyasına qəbul olmuş, Bülbül adına sinifdə oxumuşdur. 1961-ci ildə təhsilini başa vuraraq Dövlət Radiosu xorunda işləməyə başlamış, həmin ilin sentyabr ayında musiqili komedi teatrına solist kimi dəvət olunmuşdur. Mobil Əhmədov teatr səhnəsində bir-birindən maraqlı, təkrarolunmaz obrazlar yaratmış, xalqın yaddaşına həkk olunmuşdur. Şıxalı Qurbanovun ssenarisi əsasında Süleyman Ələsgərovun yazdığı Milyonçunun Dilənçi oğlu operettasında yetim obrazı ilə böyük uğur qazanmışdır. O, klassik operettalarda və klassik milli dramaturgi əsasında yazılmış musiqili komediyalarda bir-birindən əvəzsiz rollar ifa etmişdir. Şirin, məlahətli, coşğun səsə və zəngin çalarla aktyorluq ifadə vasitələrinə, eləcə də həssas obraz duyumuna malik olan Mobil Əhmədovun bugün Azərbaycan Teleradiosunun qızıl fondunda 600-ə yaxın lent yazısı saxlanmaqdadır. 1978-ci ildə Azərbaycanın əməkdar artisti, 2000-ci ildə xalq artisti fəxri adına layiq görülmüşdür. Mobil Əhmədov 2006-cı il iyun ayının 3-də Bakı şəhərində vəfat etmişdir. Gəlini sən nazlı sona, gəl bizim.